Xaçmazda ümumilikdə ikisi yeni tikli olmaqla 38 çox mənzilli bina var. Bu binaların əksəriyyəti 1960-1970-ci illərdə inşa olunub. Rayonda iki binadan başqa digərləri mərkəzləşmiş istilik sistemi ilə təchiz edilməyib. Bu səbəbdən bəzi mənzillərdə sakinlər qızınmaq üçün odun və yaxud da elektrik sobalarından istifadə edir. Elə Qələbə küçəsində yerləşən 1 və 5 nömrəli ümumyaşayış binalarının sakinləri kimi. Barak tipli binalarda məskunlaşan sakinlər də məcburiyyət qarşısında odun sobalarından istifadə etməklə qızınmalı olur. Bu isə iç divarları taxta və suvaqla hörülmüş evlərdə yanğın təhlükəsi artırır. Sakinlər 1990-cı ildəki hadisənin təkrar olmasından ehtiyat edir. Ətrafda yaşayan sakinlər arxada gördüyünüz bu binanı Qələbə küçəsi birinci bina kimi deyil, yanmış bina kimi tanıyırlar. Çünki 1990-cı ildə bu binada şiddətli yanğın olub və binanın daxilindəki bütün mənzillər demək olar ki, hamısı yanıb. Odun gözümüzün qabağındadır. Bax, mənim heyətimi iki maşın odun gəlib. Körpə uşaq olan evdə. Bax, bu deyək uşağı evdə qoyub özüm burada odun sındıracağım. Uşaqdır, ayılım vuracaq peçə, gəl indi. Neçə dəfə elə mənim evim yanmaya qutarıb. Yandırmışam, girmişəm. Görmüşəm ki, yəni od düşüb, cırğandır, çıxır, düşür. Bütün kabralda göstərəcəm sizə. Neçə dəfə evim yanğıdan qutarıb. Bəzi sakinlər isə mənzilləri qızdırmaq üçün elektrik sobalarından istifadə edir. Bu isə elektrik xətlərinin həddindən artıq yüklənməsi və qızması deməkdir. Bu vasitə ilə mənzillər nisbətən isinsə də kommunal xərclər xeyli artmış olur. Peçdən sabah işıqlar bayırdan vəziyyətdədir. İşıq çəkə bilər, hamısı bir-birinin içinə, bir-birinin içinə keçib. Ayıq, nə vəziyyətdədir işıqda? Uşaqlı evdir, hər dəfə oturmaq var, bu çöyə dalca keçir, dükən dalca keçir, adam ürəyə qalır evdə. Körpə uşaqdır, nə olsun indi, məsələn, ikinci sinifdə oxuyan uşaqdır. Xaçmaz mənzili istismar idarəsi vəziyyətdən xəbərdardır. Sakinlərə hələ ki odun sobasından istifadə etməyə müvəqqəti icazə verilir. Çünki bina mərkəzləşmiş istilik sistemi ilə təchiz olunmayıb. Bununla yanaşı təhlükəsizlik məqsədi ilə texniki qaydalara riayət edilməsi üçün sakinlər vaxtaşırı maarifləndirilir. Dəfələrlə bir bu son respublikada gedən bu hadisələrlə əlaqədə olaraq təbliğat işləri aparmışıq. Görürüz ki, bədbəxt hadisələr baş verir. Son aylarda neçə yerdədir, rayonlarda nə bədbəxt hadisələr. Bunu da heç kim istəməz ki, bunlar baş versin. Elə binalar var ki, açıq deyim, barak tipli binalardır. Onlarda qaz sistemi yoxdur, ATP-lərin yoxdur. Onlar məcburiyyət qarşısında olub odun peçindən istifadə edirlər. Buna baxmayaraq onlarda bir maarifləmə işləri aparırıq ki, yəni bu odun peçindən də texniki qaydalara əməl etməklə bütün bacalar təmiz olmalıdır və təhlükəsizlik qaydalarına əməl olmanı istifadə etməyə icazə verilir. Yəni, məcburdur, başqa yolu yoxdur. Bu adam soyuqda qalmalı deyil ki. 2014-2018-ci illərdə regionların sosial-iqtisadi inkişafı dövlət proqramı icrası çərçivəsində Xaçmaz rayonu ərazisindəki bütün binalar mərkəzi istilik sistemi ilə təmin olunacaq. Eyni zamanda sözü gedən binada. Rayonda gedən abadlıq işlərinə əlaqədə qaz sistemlərində də böyük bir dəyişikliklər olur. Su sistemləri üzrə görürsə, şəhərin içində gedir. Bu mütləq olacaq. Allah qoysa bu genəllərdə bu labuddur. Hazırda Xaçmaz rayonu ərazisində yeni su kanalizasiya xətlərinin çəkilməsi prosesi davam edir. Həmçinin yeni salınan yaşayış massivlərinə qaz xətləri çəkilir. Qələbə küçəsinin sakinlərinin probleminin isə bu ilin sonu və ya növbəti ilin birinci yarısında təmin olunacağı bildirildi.